Qarabağda ədalətsiz sülh yeni müharibəyə gətirib çıxaracaq. İkinci Dünya Müharibəsi də ədalətsiz Versal sülhünün nəticəsi idi. Missiya Sputnik Armeniya istinadən xəbər verir ki, bunu Ermənistanın sabiq prezidenti, Xocalı qatillərindən biri Robert Keçəryan Rusiya kütləvi informasiya vasitələri nümayəndələri üçün bugün keçirdiyi mətbuat konferansında deyib. Onun sözlərinə görə müharibə ATƏT-in Minsk qrupunun deyil, Ermənistan hakimiyyətinin uğursuzluğu idi. Stat: Əgər tərəflərdən hansısa biri müharibənin nəticəsi ilə razılaşmırsa, deməli yeni müharibəni gözləməlisən. Bu əlverişli geopolitik şərtlər yarananda baş verəcək. Əgər bugünkü üstün mövqeylərinə baxmayaraq, Azərbaycanda düşünürlərsə ki, Qarabağ problemini həll ediblər, bu əslində əks məna kəsb edir, deyə o bildirib. Qeyd edək ki, 44 günlük 2-ci Qarabağ müharibəsi zamanı Ermənistan ağır məğlubiyyətə uğrayıb. Məlumata görə Ermənistan ordusunun 7-8 min arası şəxsi heyət, 3,8 milyard dollarlıq isə hərbi texnika itkisi var. Hazırda ölkədəki revanşist qüvvələr məğlubiyyətə görə baş nazir Nikol Paşinyanı ittiham edir.